Videoda universitetdə keçirdiyimiz Hard Skills dərsinin seminarına baxacaqsınız. Hard Skills deyəndə biz ölçülə bilən bacarıqlarımızı nəzərdə tuturuq. Yəni dil biliyi, universitet diplomu, kompüter bilikləri və müəyyən sertifikatlarımız bura daxildir. Müəllimimiz Bakı Metropolitenin şöbə müdürü Rauf Hacıyevdir. Öz adımdan deyə bilərəm ki, müəllimimiz və onun keçirdiyi dərs metodikasını çox bəyənirəm. Çünki düşünürəm ki, bizim üçün faydalıdır. Və ilk dərsdən bəri bizi praktika öyrənməyə yönəldir. Bugün isə seminarda hər hansı bir müəssisənin və ya şirkətin daxilindəki ən əsas olan 3 sektorun sıfırdan yığılması haqqında 25 dəqiqə ərzində qrup işi hazırladıq. Bura HR, yəni insan resursları, maliyyə sistemi və layihənin idarə edilməsi aid idi. Layihə, HR və maliyyə şöbəsindən. Birincini aşağıda bizə HR layihənin idarə olması. Faydadır. Buyurun. Bizim qrup layihələrin idarə olunmasını seçmişdi və burada bizim universitetin, yəni Günekin təlim və tədris prosesinin sıfırdan qurulmasını təqdim edirik. İlk təlim hissəsinə baxdıq və belə düşünmüşdük ki, bizim ilk eləməli olduğumuz şey müəllimlərin praktika olaraq öyrətməsi üçün kurslara göndərilməsidir. Çünki bilirik ki, yaş həddi eyni deyil və əvvəlki sistemin olan müəllimlər də var və ya yeni sistemin olan müəllimlər də var. Ki, hansı ki, biz köhnədən olan müəllimlərdə praktikanın hazırlığını görsək də, yeni müəllimlərdə nəzər hissənin hazırlığını görmüşdük ki, həmin bu ikisinin bir yerdə daha yaxşı öyrətilməsi üçün müəllimləri kurslara göndərilməyini fikirləşdik. Sonra mühazirələrə giriş əsasən sərbəst olsun. Əgər hibrid bəzi fənlər olacaq ki, bunu hibridlə sistemi tətbiq edə bilməyəcəklər deyə bu mühazirələrə giriş sərbəst olacaq. Yəni qayıb xəttinə gəlib heç kəs oturmayacaq. Bu əsasən ixtisas fənlərinə aid olacaq ki, hansı ki uşaqların tələbələrə bu dərslərdə oturmağı vacib hesab olunur və bu bəzi tələbələr olacaq ki, oturmaq istəməyəcək, qayıb xəttinə gəlməyəcək, kim istəyirsə o qulaq asacaq. Və qiymətləndirmə sistemində bayaq qeyd etdiyimiz kimi praktik olacaq. Sonra burada belə bir şey tətbiq ki, qeyri ixtisas fənlərin tələblərin özü seçsin. Yəni biz hal-hazırda bəzi fənlər var ki, heç bizə lazım deyil, amma onları biz öyrənirik və belə bir şərait yaradırsın ki, qeyri ixtisas fənləri özümüz seçək. Əlavə olaraq da bəzi müəllimləri tələblər özünün də seçməyinə imkan yaradılacaq. Məsəl üçün biz qrup olaraq düşünəcəyik ki, plan müəllim biz istəyirik və ona qrup olaraq seçəcəyik. Yəni bəzi müəllimlərlə problemi olanlar üçün daha yaxşı sistemdir. Olan bir seçimlər bu sistemdir. Necə? Qeyri ixtisas fənləri, siz məsələn oxuyursunuz mənimlə, və yaxud da maliyyəcə, baxırsınız universitetin sinlamasının 4 əsasında nələr keçirilməcək, nələr keçirilməcək. Qeyri ixtisas fənləri, onları harada seçməlisiniz, bir seçiləcək? Məsələn, var idi bizdə fəlsəfə. Əsələn, biz onun... Siz yaradırsınız, siz elə onu demək istəyirik ki, biz görürük ki, fəlsəfə var idi. Kaş onu keçərdik dedik, biz neçə ildir onu deyirik. Birinci kursda keçəcək ya yox, heç o da sual altındadır. Amma biz belə bir sistem yaratmaq istəyirik ki, məsələn, fəlsəfəni istəyiriksə, fəlsəfəni götürək keçə bilək, qruplar naciyyatı olmadan. Çünki o da qeyri ixtisas fənlidir. Və mən deyirdim, tələbələrdə məsələn, elə olur ki, bəzilərimiz menecment seçib gəlmişik, bəlkə marketinqə dəyişmək istəyirik. Birinci kursdan sonra əgər qalışarsa, daxili dəyişməyə icazələrdiniz. Bunun üçün bir sistem qurmaq istəyirik. Sonra burada belə bir şey var ki, hansı ki Erasmus proqramları və s. mübadilə proqramı var ki, onu əsasən İçəri Şəhər Korpusunda bildirirlər. Yəni, istədə oxuyan, sabahda oxuyan uşaqlar onlar xaricə göndərilir və bizim korpusa xəbər verilməmişdir ki, Erasmus proqramı var və s. Biz hətta onu gedib soruşanda bizə demişdilər ki, mətnə getmiş, dedirlər ki, ay, hələ yoxdur, açılmayın və s. Və buna görə də belə bir hal yaranır. Yəni, ayrı seçkili edilməsi edilməməlidir. Sonra korpuslara avtobus sisteminin yaradılması, hansı ki, 3 korpusa, İçəri Şəhər Korpusuna onsuz da yaxındır universitet. Yəni ki, avtobuslar göndərsən, bu onsuz da çıxış saatları bilir və davamlı olaraq çıxış saatlarını universitetdən metroya göndərilməsi. Düzdür, bəzi uşaqlar yaxında yaşaya bilər və yaxud da başqa tərəfə gedər, amma metroya göndərilməsi... Tələbələrin təlimindən əlavə, universitetdə qalmağına və ya universitetin bunlar üçün maraqlı olmağı üçün məsələn, şahmat otağı var, şahmat otağının mövcud olduğunu mən bu ildə şəxsində var. Amma oynayabilsin. Bəli, yaxşı olmasın. Ki, bunların
uşaqlara tanıdılması və ya klubların yaradılması, bu klublarda iştirak və həmçinin bunlardan əlavə olaraq uşaqlarda maraq yaratmaq üçün müsabiqələrin keçirilməsi, yarışların keçirilməsi həmin bunlar üzərində. Belə bir maraq artmış oldu. Partilərin təşkil edilməsi, bazar günləri və yaxud da Halloween yaxınlaşır, ona partilərin təşkil edilməsi. Bu sırf əyləncə məqsədi güdmür, burada yeni tanışlıqlar olacaq. Universitet daxilində, məsəl üçün biz Business Management fakültəsində oxuyuruq, management ixtisasından biz başqa uşaqları tanımırıq, ancaq öz patronumuzda olanlara əhatənizin genişlənməsi üçün indi universitetdən sonra biri yaxşı vəzifə keçəndə lazımlar. Ona görə yeni əməkdaşlıq üçün yeni partiyalar başlayırmışsa, bu onda başqa xaricdə geniş yayılmış bir şeydir. Sadəcə Azərbaycanda hələ formalaşmayıb. Daha sonra çox geniş bir kitabxananın qurulmasını planlaşdırmaq. Və içində də gözəl olmasın. Və dünya ədəbiyyatından da olan kitabların qurulmasına həm maarifləndirmə artırmış olaraq, həm də elmi kitablara çıxışı daha asanlaşdırarım tələbələr üçün. Çünki kitabların da qiymətini bilirik hal-hazırda. Onu dedik. Yəni, bir də birdən çox girişin olması. Universitetə bizim də arxadan belə gələndə, bizə deyilər ki, buradan ancaq müəllimlər keçməlidir. Yəni, icazə verilmir içəri girməyə. Bir girişin olmağı da düz deyil, çünki hamı yığılır ora və sigara çəkirib olanlar orada, sağ olsunlar və sigara çəkmək üçün müəyyən yerlərin düzəldilməsi bağlı olaraq ki, bu nə iyi olaraq daha sızlıq versin, nə də ki, görünüş olaraq. Daha sonra, universitetimizin digər bir çalışmayan cəhəti, ən axtıncısı da bu, bufetin yaradılması, yaxşı bufetin, ki, bununla qiymətlər təmsilləndir ki, tələbələr həm rahat çıxış əldə edə bilsinlər, həm də oradan haqq yemək ola bilsinlər. Və burada bizim stakeholderlərimiz, maraqlı tərəflərlərimiz kim olacaq, qiymətin özü olacaq, daha sonra əməkdaşlıq edəcəyimiz kurslar və şirkətdə və daha sonra... Yox, və belə ki, və burada olan bütün hər şeyi idarə etmək üçün mühasib komandası lazımdır bizə və yaxınlar düşünməsi üçün tikinti şirkəti lazımdır, daha sonra nəqliyyat şirkəti agentliyi ilə həm bunlardan əlaqə yaratmaq lazımdır və daha sonra biz burada zamanı 1,5 il qoyduq və nə kimi risklərimiz var, burada yaratdığımız sistemin çökməsi risk ola bilər, çünki hər bir layihədə var ki, layihə alınsın və ya alına bilməsin. Daha sonra bu qədər yaxşı şey edirik, birdən tələbə çox gələr. Bu da bizə ziyan olmaq. Onsuz da gəlir, indi bu qədər yaxşı şeylərdən sonra daha çox gələr. Bəlkə, fikrin qoyun mərsiz. Bəli, elə həmin olub ki, məcbur olacaq. Məcbur. Bəli, daha sonra və bir də milli menecmentdən də bildiyimiz kimi Azərbaycanlılar məcbur eləmədikdə hər hansı bir şey eləmirlər və mühazirələrə sui istifadə, mühazirələrin təqəs olmasının tələbələrə sui istifadə eləməsi istəyir. Onun üçün də bir şey deyə bilərik. Dediyiniz hər şey var mənə. Hər şey. Bəlkə daha çox şey var, heç deməkdir. Çox çox sifar sistemlər. Bəlkə sistem. Allah eləşir. Təşəkkürlər. Gördüyünüz bu qrup isə müəyyən bir bankın sıfırdan HR sistemin qururdu. Yəni, birinci özümüz HR-dır. HR, yəni, təxəssüs sistemi. Təxəssüs nə eləməlidir? Birinci, məsələn, vəzifə təlimatlarını müəyyən eləməlidir və müəyyən işçilər bir şey götürməlidir. Bu işçilər deməli kimlərdir? Məsələn, birinci, məncə, maliyyətçi çox vacibdir. Maliyyətçi işə götürməlidir. Ondan sonra mühasib işə götürməlidir. Sonra, məsələn, kiçik xəzinələri işə götürməlidir. İşə qəbul menecərini işə götürsün. Daha sonra, banklarda təhlükəsizlik çox vacibdir. Məsələn, çünki bizdə müəllim demişdi, bank üzrə müəllimimiz. Demişdi ki, məsələn, Rusiyada insanlara kartlarından hackerlar, məsələn, pulları oğurlasa, Rusiya ölkəsində belə bir qayda qanunu var ki, həmin banklar insanlara həmin o məbləği qaytarırlar, amma bizdə belə bir qayda yoxdur. Ona görə də bizim təhlükəsizliyimiz çox vacibdir. Ona görə də müəllim təhlükəsizliyi üzrə bəlli. Mütəxəssis, daha sonra risklərin idarə edilməsi üzrə mütəxəssis işə götürəcəyik, daha sonra müştəri menedəri işə götürəcəyik və işə qəbul menedəri işə götürəcəyik, bunlar ayrı-ayrıdır. Daha sonra əməliyyatlar üzrə mütəxəssis işə götürəcəyik. Birinci maliyyətçidən başlayıram, daha doğrusu birinci başlayam maliyyətçidən. Maliyyətçi nə eləməlidir? Maliyyətçi biz bank qururuq, bankda maliyyətçinin müəyyən işləri var. Birincisi, bəzi tələblər var ki, həmin tələbləri hamımız bilirik. Bu, müəyyən təcrübələrdir maliyyəti haqqında. Daha sonra maliyyətçinin ali təhsilidir. Bunları hamımız bilirik. Müəyyən illər iş təcrübəsidir. Amma biz çox da 3-5 illik iş təcrübəsi istəmirik. Özümüzü düşünürük. Dedik ki, biraz az illərdə iş təcrübəsi istəyək. Daha sonra maliyyətin işi, məsələn, cash flow-ları maliyyə axınını müəyyən eləməlidir. Bizim profitlərimizi, losslarımızı. Daha sonra işə qəbul menedəri var. İşə qəbul menedəri eləməlidir. İşçilərin ehtiyaclarını müəyyən eləməlidir. Daha sonra vakansiya elanlarını müəyyən eləməlidir. Və işçilərin müəyyən kriteriyalarını işə götürməlidir.
götürməlidir. İşçilərin hansı fəaliyyətlərinə işə götürməlidir? Məsələn, mühasibədə bu mühasibəyə aid. Məsələn, mühasibədə işçilərə sual verməlidir ki, sizin mənfi müsbət cəhətləriniz hansılardır? Bizim üçün daha məqsədə uyğundur ki, işçi desin ki, məsələn, mənim mənfi xüsusiyyətim odur. Özünü orada pis satmasın da insanlara. Özünü məsələn desin ki, mənim mənfi xüsusiyyətim odur ki, çox səbirsizəm. Müəyyən bir məqsədə ya da hədəfə çatmaq istəyəndə çox tez çatmaq istəyirəm. Biz bu cavabı istəyirik əslində işçilərdən. Real. Daha sonra məsələn biz rahatlıq geyimə birinci önəm verməliyik. Geyimə eşitmanla gəlməsi bir şey yaşamasın. Ondan sonra amma rahatlığa da önəm verir. Çünki insanın rahatlığı onun özgüvənin nə qədər yüksək olduğu ilə əlaqədardır. Ona görə də buna da önəm verir. Daha sonra pozitiv işçi olsun. Problem həll eləmə bacarığı yüksək olsun. Nəzarət edici bacarığı yüksək olsun. Çünki işə qəbul etmə meneceri olsan da yenə də müəyyən kriterlər var ki, bunlara o riayət eləməlidir. Digər qrup, yəni sonuncu qrup, müəyyən bir tikinti şirkətinin maliyyə sistemini hazırlamışdı. İlk öncə büdcələmə ilə başlayırıq. İnşaat layihəsinin büdcəsini yaradım. Bu büdcə, tutaq ki, 5 milyon dollardır. Büdcə ayrılır işçi maaşlarına, material alışlarına, ehtiyaclara, kirayə, avadanlıqlara və s. İkinci, maliyyə resurslarının təyin edilməsidir. Bu resurslar kreditlərin investorlardan gələn sərmayə və s. ola bilər. İnvestor, məsələn, ola bilər Paşa Holding, partnerlar, əsasən travel şirkətləri, Zahir Travel bura yazmışıq. Ümumi 2 milyon gəlir də bura ayrılır. Burada elə bir ki, turizm şirkətləri ilə bərabər oteldə, məsələn, sponsorluq şəkil edirlər ki, məsələn, onlar müştəri gətirirlər. Həm şirkət olaraq, həm ikincisi ilə, həm də ki, həmin otikən otellərin idarəsi ilə məşğul olur. Həmin bu idarə işində də gətirilən turistlər bizə qazan sağlamış olur burada. Tikinti işinə cəlb olunan işçi sayı 100 nəfərdir. İşçilər üçün ayrılan ümumi xərclər 1 milyondur. Bu xərclər üçün yoxsa maliyyə üçün? İşçilər üçün. İşçilərin sığortası. 1 milyon maliyyə işçilər neydi mi o? 100 nəfərdir. 100 nəfər. 1 milyon bölü 100 nəfər nəyə sığar? 100. 100 milyon. Sığortası və tikinti başa çatdığı bir istifadə edilir. Necə ilə ilahə edilir? 45 milyon. 2 tikinti müddət ayırmışıq. 2 ilə 100 milyon. Mənə işçiyə. Xeyri mənim. Çinti müddəti, bir ildə idarəçilik, ayrı-ayrı işçilər, yəni burada görməmişik, hansı işçiyə nə qədər? Aha, sonra? Vergi, sığorta, ən yasaqlar bir yerinə məşğul olub, əlavə gəlirəcək. Bizdə əlavə iş olaraq. Qulaq atır, o telefonu baxır. Əlavə işçilər olaraq biz digər binaların tikintisi, həmçinin bu tikən otellərin idarəsi turizm işlərinə də məşğul olur şirkət şəklində. Layihənin inkişaf reportları, layihənin cəlbi 10 milyon, xərci isə 5 milyon təşkil edir, nəhayət isə 5 milyon, mənfəət isə 5 milyon təşkil edir. Vergi öhdəliklər üçün 200 min dollar ayrılır, sənədli... Vergi öhdəliklərində bizdə işçilərin qeydiyyatıdır. Bizdə bir tikinti işi olduğu üçün bir qədər təhlükəsi də var bu işin. Çünki onların həyatı bir qədər tikinti işidir. Sosial sığorta. Hə, sosial sığorta üçün, yəni... Sosial sığorta da ayrılmalar, kitabı üçün. Və ən son dəfə sənədləşmə və düzgün qeyd etmə. Bütün maliyyə əməliyyatları qeyd edilib sənədləşdirilir. Sonra? O qədər şirkətin maliyyəsi siz 3 dəqiqə sığırdınızlar. 25 dəqiqə. 4 dəqiqə. Kuşlar var, filan var. Məsə kuşlar kəşfətlə. Sizlərə qayıt müdahalə eləmək istəyir deyə. Kuşlar var, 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 Həmçinin az öncə də qeyd elədik ki, çalışıb daha çox öz işlərimizi özümüz yaradaq. Universitetdən tələbələri cəlb edərək, praktika şəkildə onları öyrətdik. Sonra da öz yanımızda sadiq işçi kimi saxlamağa çalışırıq. Deməli, mən sizə bir söyləyim. Şirkətin maliyyəsinə bağlı. Ümumiyyətlə, maliyyə nədən formalaşır? Təmbul hər hansı bir tikintidirsə, birinci simək Sonra formalaşır. O biz səfər olunur yerdə. Qiymətli də bax. Yox, siz yazdınız təhsilat. Smeta, formaki, işçilər, təhsilat, logistika, nəqliyyat, daşınma, sıfka, onlar hamısı maliyyə. Maliyyə içərisində nə var? Maliyyə içərisində işçilərin əmək haqqısı var, sosial sığorta ayrımlar var, vergilər var, mükafatlar var, nəqliyyətə aid. Sonra işçilərin mükafatlandırılması ola bilər sizdə. Maliyyə təhsilisi, nəyəsə, qulaq asılınız başda. Yazmışsınız, onu yazsın danışmada. Orada yazmışsan, orada danışmada. Okey. Daha sonra maliyyətlərin kursları var. Hansı maliyyətlər, hansı sertifikatlar var, bir nəxə sertifikatlar ki,
maliyyatçı olarak siz değişikliklerle, onlar gediremezsiniz. Sevgili de. Yoksa siz onu siz yazmazsınız. Ben yok. Sevgili de. Sevgili de. Programdır. Sertifikatlaştırma değil. Sertifikatlaştırma sırf maliyetin bir yasal sertifikatlar var. Bir yasal var Azerbaycan üzerinde. Hayır, biz düşündük ki onlar ihtiyaç değil de. Niye? Çünkü yani dikildi müəyyən bir layihəni qurmuşuq. Ve idare etmek için bu layihəyə investitorlarla məsləhət formasında yaradılsa, bunlara daha çok yani praktika bazarı varsa, onların her hansı bir layihələr üzrə diplomları, sertifikatları olmasa deyir. Aslında biraz yanlış düşünürlər. Niye? Əgər mən bir otelin ikincisində sırf maliyyəçi olarak yanıma götürürəmsə, Zeynəl abinin bir maliyyəçi olarak, mən bunu bəkrarla baxacağım, eysel sistem olarak. Onun hansı layihələrdə iştirak edib etməyib, vaxt edib, hansı ikincidə maliyyə idarə edəməyib, layihəsində baxacağım. Çünkü mesela da beynəlxalq sertifikatlar alır yoksa alır. Yani yox, əgər background 10 ildir iş təcrübəsi varsa və heç bir yenilikçi, yəni bir sertifikatlar nədir, hər il yenilənən sertifikatlar. Yani məsələn, Evzel'in 2019 versiyası var, sən 2019 üzrə Evzel ekspertlər. Təzə 2021 var, təzə çıxan funksiyalar var, bazarlar var, menular var ki, sən 19'da 15 dəqiqə gördüyün işi 2021 Evzel proqramında məsələn 3 dəqiqə görə bilərsən. Maliyyədə də həmçinin təzə yanaşmalar var, əcəl yanaşması var, məsələn, layihənin idarə olunmasında, gəlin də seçəcək yoldaşlarına. Daha sonra rəqəmsalda fikirlərin 2021-ə qədər siz Google-dan rahat axtarış edə bilirdinizsə, 2021-dən ikidən sonra ChatGPT-yə nə istəyirsə onu yazırıq, avtomatik olaraq orada çıxmış olur. Yəni, müasir tendensiyalar varsa, müasir rəqəmsallıq varsa, həmin yoldaşlar da, maliyyəçilər də nə olmalıdır, müəyyən nə olmalıdır, hansı ki, beynəlxalq sertifikatlar mütəxəssislər olmalıdır. Əgər beynəlxalq sertifikasının varsa Zeynal abinin, Zeynalın, deməli o müəyyən işə tələb olacaq, işə gəlmişdə işləyəcək, plusda onun background-ı 5 il, 10 il stajı varsa, o əsas verir ki, o gəlib ailənin ikincisində maliyyənin idarə olmasında işləsin və yaxud da maliyyənin idarə olmasın. Okey? Yoldaşlar, yaşa bilərsiniz. Çox sağ olun. Sonra müəllimimiz qiymətləndirməni elədi və gələn həftəki seminarımız üçün bizə tapşırıq verdi. Biz indi ikinci mövzə baxıq sizlərə, müəyyən sizlərə. Quiz işləyəcəyik. Onun hərəsində ait sual formalaşdıracağım, gələn həftənin üçüncü günə. Onun dərsdə işləyəcəyik quiz. Fikirləşməyin ki, bu dəfə qiymət alınırlar, gələn bu qiymət yazılmayacaq. Mühazirəyə əsasən. Mühazirəyə əsasən, yəni xırda şeylərdə. Fikirləşməyin ki, bu dəfə qiymət alınırlar, gələn bu olad qiymət yazılacaq. Sadəcə, biraz özünüz evdə mühazirəyə xırda bir hissəsini baxın. Sağ olun. Çox sağ olun.